Şamaxı və Quba xanları arasındakı müharibələr zamanı 1774-cü ildə ağası Xan Şamaxını qısa müddətə olsa da yenidən ələ keçirdi. Fətəli Xan Şamaxı xanlığına hücum etdi və Məhəmməd Səid xanı hakimiyyətə gətirdi. Ağası xan məcbur olaraq Əlvəndə getdi. Abbasqulu Ağa Bakıxanov Gülüstan İrəm əsərində yazır ki, ağası xan da Əlvəndə oturub, bütün Şirvana hökran oldu. Bacısı Fatma xanımı Məhəmməd Səidin oğlu Məhəmməd Rza bəylə evləndirən Fətəli xanın Şirvan iddiasında olduğunu Əlvənddə yaşayan ağası xan da bilirdi. Məhəmməd Səid xan ilə razılığa gələrək qüvvələrini birləşdirirlər və Quba xanına qarşı çıxırlar. Məğlub olan qardaşlardan Məhəmməd Səid xan Şəkiyə gedir, ağası xan isə yenidən Əlvəndə çəkilir. Butkovun məlumatına görə Əlvənddə sığınacaq tapan ağası xan Qarabağ xanı İbrahim Xəlil xan tərəfindən qətlə yetirilmişdi. Həm Bakıxanovun, həm də Alqadarının məlumatlarına görə isə ağası xan Bakıda öldürülmüşdü. 1789-cu ildə Fətəli xanın ölümündən sonra müxtəlif vaxtlarda Əhməd xan, Manaf bəy, Əsgər bəy Şamaxı da hakimiyyətə ələ keçirmişdilər. Daha sonra Qasım bəy Şamaxı əyanları ilə ittifaq bağlayıb Əsgər xanı hakimiyyətdən devirir. Bu çəkişmələr zamanı ağası xanın oğlu Mustafa bəy Əlvənddə məskən salmışdı. Qasım xan hakimiyyətə tam sahib olmaq üçün Mustafa bəyin üzərinə də hücum etmiş, lakin məğlub olaraq geri qayıtmışdı. 1789-cu ildən 1792-ci ilə kimi Şamaxı xanlığında hakimiyyət uğrunda gedən mübarizədə Mustafa xan qalib gəlir. Serebrov Əlvənddə olan Mustafa bəyin Əsgər xan ilə qardaşı Qasım xan arasında hakimiyyət uğrunda aparılan mübarizədən istifadə edərək hakimiyyəti ələ keçirdiyini yazır. Pütun isə yazır ki, Qasım xan qəddarlığı ilə ad çıxarmışdı. Buna görə də əhali onu devirib Mustafa bəy Əlvənddən Şamaxıya dəvət etdi. Həm ağası xanın, həm də Mustafa xanın Əlvənddə məskən salmalarının bir səbəbi olmalı idi. Əlvənddə sığınacaq tapan Şamaxı xanları eyni zamanda düşmənlərindən də müdafiə olunmalı idilər. Onlar möhkəmləndirilmiş bir qalada sakin olmaqla həm özlərinin, həm ətrafındakılarının müdafiəsini təşkil edə bilərdilər. Qaynaqlar Şirvanda iki hakimiyyətli dövründə Məhəmməd Səidin Axsunu, ağası xanın isə Əlvəndi mərkəz seçmələrini yazmaqla yanaşı, ağası xanın Xətivan qalasında sığındığını da qeyd edirlər. Abbasqulu Ağa Bakıxanov Gülüstani İrəm əsərində yazır, Fətəli xan bütün Şirvan ölkəsini aldı və qədim şəhəri yenə abad etdi. Kür çayının kənarında Xətivan qalasında sakin olub, ölkəsini geri almağa çalışan kör ağası xan Hüseyin xana pənah apardı. Hüseyin xanın avar xanzadələrinin köməkliyi ilə Fətəli xanın üstünə getməsindən də bəhs edən Bakıxanov yazır ki, bu müharibədə Bulaç və Məhəmməd Mirzə öldürüldü. Hüseyin xan məğlub olub Şəkiyə, ağası xan da yenə Xətivana getdi. Nailə Bayramlı Xətivan adlanan yerin Kür çayı sahilində Qarabağ və Şamaxı xanlığı arasında yerləşdiyini və Əlvəndə daxil olduğunu bildirir. Bir çox qaynaqlar isə müasir Kötavan kəndinin Şəki xanlığının ərazisinə daxil edildiyini yazır. Quba xanlığının tarixi barədə yazan Salman İbişov bildirir ki, Fətəli xan tərəfindən azadlığa buraxılmış ağası xanın sığındığı Kötavan adlı yer Quba xanlığına qarşı istinad nöqtəsinə çevrilmişdi. Şirvanda cərəyan edən çəkişmələr zamanı Mustafa xan və eləcə də onun ətrafındakı saray əyanları da Əlvənddə sığınacaq tapmışdılar. Mustafa xanın Qətran qalasında məskən saldığı bildirilir. Abbasqulu Ağa Bakıxanov Gülüstani İrəm əsərində yazır. Bir həftədən sonra Ali Sərkar gəlib Axsu şəhərini aldı, zəif təbiətli və tədbirsiz Manaf xanı öldürdü. Bunların hamısından böyük olan Əsgər xan Məhəmməd Səid xan oğlunu hökumətə oturtdular. Mustafa bəy Əlvəndə gedib Qətran səngərində oturdu. Bakıxanov Qasım xanın Mustafa bəyin üzərinə hücumundan da bəhs edir. Qasım xan Mustafa bəyin səngərinə hücum etmək üçün Əlvəndə getsə də məğlub olub geri qayıtdı. 1795-ci ildə Ağa Məhəmməd xan Qarabağa və Şirvana yürüş etmişdi. Bakıxanov şahın yürüşündən bəhs edərkən Qətran qalasının da adını çəkir. Ruslar Qarabağdan qayıdandan sonra Qətran səngərinə gəlmiş olan Mustafa xan oradan şahın hüzuruna getdi. Mehman Əlvənd müsahibələrinin birində Əlvənd kəndinin yaxınlığında yerləşən məşhur Qətran qalası barəsində bilgi verir və Arran hökmdarları tərəfindən məşhur şairimiz Qətran Təbrizinin şərəfinə tikilmiş həm ağası xan, həm də Şirvan elitasının mövqe tutduqları bu qalanın tarixi sirlərin daşıyıcısı olduğunu bildirir. Mehman bəy bildirir ki, Nizami Gəncəvi məhz Qətran qalasında Atabəy Qızıl Arslanla görüşüb və ona Həmdünyan kəndini bağışlayıb. Sonralar Əlvənd kəndi yaxınlığında yerləşən Həmdünyan kəndinin adı təhrif olunaraq Ülviyən adlandırılıb və 1930-cu illərdə həmin kəndin sakinləri repressiyaya məruz qalaraq zorla Türkmənistana və başqa yerlərə köçürülüb.
Mehman bəy yazır. 1918-ci ildə ermənilər Əlvənd istiqamətində hücuma keçərək Qətran qalasının izlərini yerli dibli silmək istəyiblər. Lakin köməyə gələn türk qoşunları və yerli cəmaat qonşuluqdakı Sorsor kəndinin yaxınlığında erməniləri darmadağın ediblər. Sovet vaxtı Qətran qalasının xarabalıqlarını itirmək məqsədi ilə Zərdab rayonu ərazisində 2-3 dəfə Kür çayının axınının istiqamətini dəyişdiriblər. Qala Rus işğalından sonra Əlvənd Vat adlandırılmışdı. Çar İmperiyasının sənədlərinə əsasən 1871-ci ildə Bakı quberniyasının indiki Zərdab ərazisində Əlvənd adlanan iki məntəqə qeydə alınıb. Birinci məntəqə Əlvənd adlanıb və müasir Əlvənd kəndinin ərazisini və ətrafını əhatə edirdi. İkinci məntəqə isə birinci məntəqədən təxminən 7-8 km şimal-şərqdə Kür sahilində yerləşib və Əlvənd Vat adlandırılmışdı. Bolşevik daşnaq qüvvələri tərəfindən türk izlərini silmək məqsədi ilə Azərbaycandakı tarixi abidələr, o cümlədən Qətran qalası tamamilə dağıdılmış, qalıqları isə yer üzündən silinmişdi. Hazırda bu ərazi dəvə çökəyi kimi tanınır.